Hər kəsə salamlar, bu videomuzda talış dili və əlifbası haqqında danışacaq. Bu tərz videoların gəlməsi üçün videonu bəyənməyi unutmayın. Talışlar İran kökənli xalqdırlar və talış torpağının dağlıq dağ ətəyi Kaspi dənizinin cənub-qərb sahilində, Azərbaycanın cənubi-şərqində yaşayan avtoxton xalqdırlar. Talış dili Hind-Avropa dili ailəsinə aiddir. Talışlar Avesta yazılan əlifba ilə və sonra ərəb qrafikası ilə və daha sonralar kiril və latın qrafikası ilə yazmışlar. Talış dili flektiv dil qrupuna aiddir. 1928-ci ildə latın qrafikasına əsasən talış dilində yazma qaydasına uyğun latın əlifbası tərtib edilib. 2003-cü ildə Azərbaycan Təhsil Nazirliyinin göstərişi ilə talış dilini məhz indiki Azərbaycan əlifbası olan latın qrafikası ilə 1-ci sinifdən 4-cü sinifə qədər ana dili adlı dəstlik çap olunmuşdur. Azərbaycanda yaşayan talışlar Azərbaycan dilini bilirlər. İranda yaşayan talışlar əksəriyyəti fars dili ilə yanaşı Azərbaycan dilini də bilirlər. Məxsusən də Ərdəbil əyalətində yaşayan talışların çox hissəsi Azərbaycan dilində danışırlar. Talış dili nə talışların yaşadıqları yerlərində, nə də dünyanın heç bir yerində rəsmi statusa malik deyil. Baxmayaraq ki, İran və indiki Azərbaycan ərazisində 6 milyondan çox talış yaşayır. Talış əlifbasını sizə təqdim edirik. Talış dili əlifbasında 29 hərf var. A, B, V, G, G, D, E, J, Z, I, Ö, Y, K, L, M, N, O, P, R, S, T, U, F, X, H, C, C, Ş. Siz də bu tərz videoların gəlməsini istəyirsinizsə, kanala abunə olub zınqrov işarəsini aktiv etməyi, videonu bəyənməyi və rəy yazmağı unutmayın.